Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septem kanalındasınız. Dying Light 2 seriyasına davam edirik. Mən Septem, heç bir şey dəyişməyib və axırıncı dəfə burada qalmışdıq. Sophie bizə missiya vermişdi, amma Sophie-dən əlavə olaraq belə başa düşürəm ki, baxın, yeni şeylər əlavə olunub. Gəl bura, day-day, gözlə. Mən səndən nəsə yüksəldə bilirəm? Yox, bunu yüksəldə bilirəm, lazım deyil. Bu yaxşı bir şeydir, amma lazım deyil. Ürətin parçaları. Al bunu. Dən, tümünü al. Ay, sağ ol, bu. Vso. Yox, elektronika da lazımdır. Kablo itə tökdü bizdə bildiyim qədər, hə? Hə, kablo bizdə itə tökdü. Sophie bizə missiya vermişdi, amma Sophie pox yer. Sophie-dən əlavə olaraq yan missiyalar var. Əslində yan missiyaları keçmədən də əsasları keçə bilərik. Amma bilmirəm. Bilmirəm. Sata biləcəyim sat geçsin. Aha, dayanıqlıq hasar aşağıdır. Bu nədir? Dayanıqlıq babatdır, amma hasar aşağıdır. Ezici, ezici. Sataq geçsin. Neyse, bu qədəm silah bəsdir bizə. Əzici. Mən əziciləri istəmirəm axı. Mən kəsici istəyirəm, deşici istəyirəm, parçalayıcı istəyirəm. Mən nədir bu? Əzici istəmirəm. Neyse, bunlar heç, bunları bildik. Burdakı bizə nəsə missiya verir. Sən kimsən? Bebedir bunun adı. Hər şey yolunda mı? Yardımcı ola bilir miyim? Çocuklarım mı arıyorsun? Bugün oynamaq için çıxdılar və hələ də gəlmədilər. Genelde çağırınca hemen gəlirlər. Çocuklar, oyun bitti. Çıxın ortaya. Mo, Scott, məni eşitirsiniz? Scott, haradasınız? Heç gülməli deyil. Onları ən zamanlarda gördün. Saatlar öncə. Normalde şimdiye kadar gelip dönmeliydiler, ama her yere baktım. Başlarına bir şey gelmiş olmasın. Belki onları görmüşsün. Mo 13-16 yaşlı birisi. Benimkiler sevmez. Her zaman bana nereye gideceklerini, ne zaman döneceklerini deyirlər. Bir şey sefer söylemişler ama. Doğum günü yaklaşıyor. Sürpriz yapmaya çalışırken başlarını derdi. Aa, neyse, arvadın ad gündü yaxınlarda. Uşaqlar deyəsən sürpriz eləmək için gediblər, ama qayıtmayıblar. İşin ucunda ödül var mı? Bizim de yok, ama onlar gelirse hiçbir şeyim kalmaz. Ay, sər seçdim. Ayda, pulsuz kömək eləmək istəyirdim, ama orada variant vardı ki, mənə nə versən, tapsam. Gəzginəm. Sadece kömək eləmək istəyirəm. Ya, eşdi ki, biz gezginik. Pilgrim. Sıraz dedi ki, aa, bilirəm, gezginlə nətər adamdır. Baxaram, yaxşı, işarə eləmək. İşarə eləmək üçün T. Pazarda çocuqları ara. Pazarda mən çocuqları harada axtarım? Ooo, özümüzü... Arkamızı büyük bir dərdə soktuk. Na, yeni şeylə deyim. Pazarda çocuqları ala, yaxşı. Ne kadar əlavə bölüm? Ha, 4-cə. 3 tane əlavə bölümümüz var. Daha doğrusu görevimiz, bölüm nədir? Hikayə görevi, yan görev, yan görev, yan görev. Görürsünüz. İkisi günüzdü, biri gecə. Yaxşı, günüz gəzək, sonra gecə çatanda gecə görevinə girərik. Gedək uşaqları axtaraq. Arayalım çocuqları pazarda. Türkçəmizi geliştirelim. Evet, Türkçə bir kaç söz öyrəndim. Evet, benim Türkçəm çox güzel artıq. Aha, buradan. Aa, bu. Nə fırç elədi, yağlı fırç elədi özdə. Diyan, uşaqları bazarda tapmalıyam. Sophie, Aiden, bir pox var. Siz oradasan. Sophie, saldırı. Nə, sizə nə olur? Nə oluyor? Nə baş verir? Tuzaq qurmuşlar, qaçın. Fuck, Suzy, Ralph. Aiden, hurry. They've got all the crystals, everything we have. Where are you? I got my eye on you. Aa, bəcəri puanım var.
Gözdə bəcəri puanım var. Bir əngənin üzərinə atılayaraq daha uzaq məsafəyə ulaş, qısa sürətini qoşma hızını artıraraq daha uzun sıplamalar gerçəkləşdir. Zorun gəlmətimi yerlərdən yetərlə daha hızlı aş. Bu çox lazımlı şeydir, bunu açdım. Daha sürətli olur, bu da yaxşı bir şeydir, amma hələ ki yox. Kimdir? Hey, iki tane uşaq axtarırım, Scott və Mo. Mo? Ama mən yaxşı qardaş, dostumdur. Dostdan sonra ən iyi. Onu görmüsən bugün. Bugün görmədim ama Scott və sıralar bənimlə dostla oynamaq sıq-sıq gəlirlər. Ay, nəysə, uşağın boş-boş danışığıdır. Sərcə sözünü böl, kibarca sözünü böl. Aa, nəysə. Qırıl da burdan. Listen, kid, I don't really have time. Okay, okay. I didn't mean what. Wait, I just got. Bazar qapısı. Bazar qapısında niyə olsunlar ki orada deyir? Bilmirəm. There's bones all over the place there cuz Buddy digs like crap. Sorry kid. Wait. Başa düşmədim. Biz bundan uşaq soruşuruq. Bu öz dostunu soxur ora. King William 9 yolunda çocuqları ara. King William 9 yolunda ha. Kral William 9-cu yolunda küçəsində onları tap, axtar. Məzələn səndən. Uyda, bunlar hara gediblar? Allah, dünyanın o bir başı deyil. Bunlar gəzməyə yerimi seçə bilmirdilər bu həyətin evində. Bazarın qabağında gəzərdilər də. Uyda, nəysə, gedək. Gedək, yox. Nəysə, uşaqları tapmalıyıq birinci. Bu X nədir belə? Oo, nə zor şeydir. Bu kimdir? Yani bizi orada kimse gördü de. Oh! Oh! Yani bizi kimse gördü, bizi öldü. Yani bu yazığı kömək edək. Yani bu şeydi de, jetonlu şeylerdi de. Gel köməklədiyim idim də buna. Arada bunu da öldürdüm. Bağışla brat. Evlənənə yadından çıxacaq. Qəşək. Dedim də bunun üstündə şey var. Deyəm burada sual işarəsi var. Bilinməyən koru mağazadır. Mağaza girişidir. Ayda yazığı öldürdüyümü bilmədim. Nəysə hep yox. Bu mənə maraqlı. Çox qəşən şeydir bax. Hop. Salam mələk. Aha. Aha, aha, aha. Vaxtla verilən nəsə missiya var. Gecə yəqin, gecə nəzərdə tutur. Qəşəyə ölmüşdüm az qala. Yaxşı qutardım. Bu nədir qoşursuz siz? Bu əvvəl yox idi axı. Aba, bu üstündə jeton var. Çünki bu fikir verin tüstülüyür. Tüstülüyürsə deməli üstündə jeton var. Düz mü bildim? Yox. Təbii ki, mənə qulaq asmayın. Aha. Amma bu hamısı tüstülür. Bunu hamısı tüstüləməməli idi axı. Hoppa. Aha, inhibitor konteyner yeridir. Diyan, bura bir dən girim. Bura bildiyim qədər gecə buradan... Hop. Bildiyim qədər burada gecə açmaq olur buranı. Prosta girirsən heç buradakı zombini öldürmədən. Girirsən götürürsən çıxıb gedirsən. Ona görə gecələrin birində. Bu arada xəritədə bura necə işarələnib? Aha, Dao anomalisi. Bu nədir? Aha. Diyan, biz bu şeylərdən axı daha çox tapmışdıq. Bu niyə xəritədə bir dənədir? Xatırlayırsınız? Yəni çox idi ondan. Bir deyildi. Tərk edilmiş dükkan. Karanlıq bölgə. Karanlıq bölgə. Sevmirəm heç o misiyaları ama okey. Askeri konvoyu da bildiyim.
Qənimət topluyorduk oradan. Deyirəm, biz bundan neçədən açmışdıq. Ondan niyə bir dənə qalıb ki? Xeyr ola. Buranı bildim. Anomaliyaları bildim. Qırmızıdır bu vabşi. Yəni sən o 4 dənə inhibitor var. 4 dənə. Burada da 2 dənə. Yaxşı. İnhibitor konkret temadır. Lazımdır biz inhibitor. Amma inhibitordan əvvəl gedə biraz missiya keçək. Daha doğrusu gecə olana qədər missiya keçək. Gecə olanda da artıq şey eləyərik. Mo, Scott! Uşaqlar buradasınız? Ananız axtarır. Mo, Scott! Alo! Heç kim yoxdur, heç ləzzət eləmir bu. İnansan mənə necə ləzzət eləmir balaca uşaqların arxasıyla getmək, gəzmək. Hoppa! Düş görüm. Artıq sənin deyil bura. Sən də düş. Qəşək. İt səsi eşidirəm. O uşaq it haqqında çox danışırdı. Elə bəlkə o itdir. Aa, uşaq səsi eşidirəm. Eyb yox, biraz dözərlər. Gözə mən burada ramaşka yığım. İnanmıram onlara nəsə ola. Tək başına bura gəliblər. O göbələk. Mavi göbələk. Nəsə, gedək. Ooo, nə baş verir hala? Səs eşitdiniz siz? Çığlıqları araşdır, gecə aktivitəsi. Aha. Nə baş verir, ə? Aç görüm. Sən kimsən? Scott? Sən ananı göndərdi. Qardaşın anı. Biz oynayırdıq. İt qaçdı, getdi və... Ya, gözdə görüm amıq. Mo! Yox, qardaşın yoxdur. Nə oldu ki? De görüm, nə olub? Köpək getirsin deyə çubuq fırlatıyorduq, amma içəri qoşdu. Şey, içəri qoşdu. Sonra biz də peşindən getdik və... Bir marazlı bizə saldırdı. Köpək bizi qutardı. Geri gitməm gərək. Mo'yu qutarmalıyam. Ə, gözdə görüm amıq. Xilas eləməsəm anam öldürər. Mo neçənci mərtəbədə? İkinci. Hətta yox, üçüncü. Bəlkə də dörddədir. Bilmirəm. Nəyi bilirsən bəs? Xahiş edirəm, qardaşıma kömək edin. Bazara geri dön. Onu tapacam söz. Marazlılara diqqət elə. Mən marazlıları səhər yeməyini yeyirəm. Sənin xəbərin yoxdur mən kimi. Oy, blə. Bildiyim blədir də bu, yəni o üzü bu üzü yoxdur. Bunun ən yaxşı yolu budur. Gördünüz, molotov nə zor şeydir. Belə eləyirsən, hop. İyi, hamısı kavab. Bir də burada stealth kids. Bir də burada sürün bunlardan. Gizlən bunlardan. Qorx bunlardan. Atırsan molotovunu. Böyle bir də gəlir belə kömür şəklində. Sona qalan. İyi öldürsən, və so. İşte buralar tüstü oldu. Götürə satarıq. Deyəm, bunların üstündən jeton çıxır. Qəşək. Bilərci zat da çıxır, ə, zombilərin üstündən. Amıqlara bax, varlı zombilər. Gəh, qəşək, sütlərindən şey götürdüm. Jeton. Nəysə, mo pox yer, mo... O, eski dünya viskisi. Viski götürdüm 2 dənə, qəşək. Yox, mo o qədər da faydasız uğraş deyilmiş. Gəlib burada viski zat tapırıq. Aha. Konserva yemək, təmizlik ləvazimatı. Sonra... Neçənci mərtəbəyə çıxır? Hadan çıxırıq? Ooo, o nə qarın qurulsu səsləridir. Kimi yiyirlər.
Ya yeme üzere dediler türler demiş. Aha kaşaş. Sual buradan ara. Kaşaş. Oh orada kristal var. Xaladinlik var. Gözde mo biraz gözde səbir ol. Səbir ol burada kristal var. Hele bilmirəm kristal nə poxa yarayır. No. Eğer hamı axtarırsa deməli biz de götürək də. Oh zombiler görürüm. Oy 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 zombi kardeş. Gözde. Aha buradan belə. Buradan belə. Yox səhv tollandım elə. Tabii ki səhv tollandım ama belə də eləmək olar problem deyil. Bu iş yıxıldı özür say. Biraz hörmətsizlik oldu elə bilik. Gəl. Bağışda. Gözdə görmə burada aç. Tez aç. Nəsə mavi rəngdədir yaxşı bir şey verməlidir. Müvəccəhlə alətlər müzəffər. Müzəffər zinət əşyasıdır böyle başa düşdüyüm qədəriylə. Nə qışa yerdə bura. Prosta. Prosta. Gözdə molotova çevirək. Göbələklərdən vur. Göbələklərdən vur. Vur bədənə. Vur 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 bədənə. Ürəklə vur. Vso. Kimsə yuxarı katta mırtdaşıyor. Belə başa düşdüm bura mən tullana bilməyəcəm. Gerek. Aha ora getmək üçün qayıtmalıyam bura. Ha, təbii ki ora çatası deyildi. Bura lazımdı çıxmaq. Sonra buradan bayaq nətər çıxmışdıq. Ha, buradan belə eləmişdik. Aha. Salam mələk. Axotum yoxdur da sizinlə tanış olmağa. Aha silahım xarab olma. Hə yıxıl. Zivi kutusunda hurdalar. Un. Sonra zombi jetonu. Kimse ölüb. Əlində nəsə var. Əlində nəsə var. Gözdə görüm. Oh derman. Aspirin. Kristal heykəlcik. Bahalı bir şey oxşuyur. Qaşək, qaşək, gözdə, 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 qaydaq. Uşaq bizi gözləyə bilər. Uşaq bizi gözləyər. İç səs eşdirəm. Nə olub amıq? Qan hiss eləyirəm, daha doğrusu görürəm. Mo gedib, monu yiyiblər. Burası bir dənə gözdə bilirəm, monu yeməmişdən əvvəl, yiyib qutarmamışdan əvvəl. Oo, eski dünya kullanım kılavuzu. Çok vacib bir şey. Ben o şeydi, bahalı şeydi. Aşk görüm ne var burada? Kimi yiyirlər? Aa, narahat olma, keçdi, güvendesin. O şey dışarıda bize saldırdı. Köpek bizi kurtardı. Zavallı küçük köpecik. Köpekçik. Biz de güvendesin, narahat olma. Mənə anlan gönderdi, sen aktarır. Geri geldi. Kapını ört, kapını ört. Yaxşı burada qal baxacağım. Hə, kapını bağlı saxla. Qız bizə baxır, ona bax. Kimdir o gələn? Hə, marazlıları öldür. Prost marazlılardır. Mən də deyirəm, mənim moşini bir şey gəlib də indi. Bəlkə də... Oha! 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 Moşlu bir şey geldi. Gözde prosta dayan. Gözde öldürürüm. Problem değil o. O hiç problem değil. Prosta burada fikir ver. Ben öyle şey neyse var. Onlar kapını açsın. Ay seni küçük. Burada ben öyle şey kutu var. Hemen oradan götürmek istiyorum. Bak ya bu nece eləyir deyik. Gəlin birinci bunu yoxlayaq. Görək bu nədir. Bunu heç, bunu bildik. Bu nə qarır? Vso. Bu qədəm. Bu biraz yansın.
Biraz canını aparaq. Sonra düşüb özümüz öldürərik. Çox babat yanır ha. Öz aramızdır. Aha. Bundan dalaşmaq bizə biraz problemdir. Çünki bir, qapalı məkandır. İki, yekə bir şeydir. Və üç tək deyil. Belə baxanda qorxulu bir şey yoxdur əslində. Sadəcə özümüzü elə... Oh, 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 əsəbləşməmək. Bu niyə yanmadı ətraf mühit? Aha. Ooo, tüpürən də var. Tüpürən cındres də var. Deyən bu niyə yanmır bura? Ooo, olmadı ki bu. Bak, olmadı da bu. Ha, tüpürən öldü. Tüpürən... Aa, wow, amıx. Amıx. El eləmə. Cındıra bax, tutur ey məni. Yaxşı. Oha, oha. Belə eləyək. Hoppa, hoppa, hoppa. Olmaz eləmək. Qəşəyi bir-birinizi öldürün elə. Bu yekə əslində elə də güclü bir şey deyil. Gördünüz, öldürdük. Nə olacaq ki, onlara molotov işlətdik prost. Molotov Uy, bunun arxasını əlləyirəm, məndə. Molotov istifadə eləməkdə səbəbim risk eləmək istəmirəm. Çünki yenidən doğulub, dünyanın o bir başında təzdən bura gəlib, təzdən o zombiləri öldürmək kimi marağım yoxdur. Nə də ki, vaxtım yoxdur, nə də ki, istəyim yoxdur. Nə də olsa, əslində cümlələr səfişdədir həm, çünki nə öz inkarıq şəkildisidir. Şey, ədatı. Ədatdır mı? Hə, ədat. İnkarıq ədatı. Yoxsa elə şey yoxdur. Nəysə, də özünüz başa düşdünüz. Aha, gözlə, biz burdan qalxmırdıq bura. Bəs indi niyə qalxmır bu? Həbsə o çıxdı. Çıx görmə, uşağın yanına getmək istəyirəm. Görmə, uşağın qapısı açıldı mı? İt hardaydı burada? İt hardaydı, hə. Mən o birisi tərəfdəki sarı yeri getmək istəyirəm. Aş görüm. Ay, çıx görüm, güvəndəsən. Keçdi dayı. Əminsən? Dəqiq öldü. Ananın canı öldürdüm. Hədə görüm, ikiniz burada nə eləyirdik? Nə eləyirdiniz? Biz sadəcə yürüyürdük. Köpəyin havladığını duyduq və içəri girdik. Amma ağa beyin köpəklə oynarkən köpəyin içəri qoşduğunu söylədi. Hə, evet. Bunu demək istəmiş. Aaa, oğraşlar. Nəsə iş çevirirsiniz yalandan. Yalan söylüyorsan, nə olduysa oldu, sizi yargılamayacağım. Yaxşı deyorum, nə olsa olsa iş neləməyəcəm sizə. Yaxşı kişi kimi deyorum, nə elədiniz? Yalan söyləmirəm, doğruyu söylüyorum. Buraya gəldik çünki köpək o şeyə saldırdı, dost bizi kurtardı. Ha, onun adı dostu, itin. Olmasaydı biz. Artıq onun üçün bir şey eləyə bilmərik. Anlamıyorsun, bizim yüzümüzdən. Onu buraya qədər kovaladıq, çünki onu avlıyorduq. Nə avlaması? Köpəyi mi? Köpəyi niyə avlıyordunuz, yahu? Annem üçün, doğum günü üçün. Heç bir şeyimiz yox, yiyəcək bir şeyimiz belə yox. Onun aç qalmasını istəmədi, ən azından doğum günündə. Dominik ilə oynadığı köpəyi görüncə də aklımıza bir fikir gəldi. A, iti öldürmək istədilər ki... İti öldürmək istədilər ki, anasına ət aparsınlar. Ayda. Köpəyi rahat bıraq. Köpəyin acısına son ver. Acısına son ver, istəmərəm əzab çəksin. Arkanı dön və gözlərini kapat. Yazıq it. Məcbur öldürməliyik. Məcbur öldürməliyik, başqa yolu yoxdur, çünki indi incidi it ağırdan uluyur. Acısına son qoyduq.
İndi bitti. Anana geri dön. Yeter gelmiştin, seni de rədd ol, get küçük. Sənə görə it öldü, bax. Cındırız. Aslında qınamaq olmaz, anasına görə eləyirdi. Ama neyse de. Burası hansı ağılından iti tutmuşlar? Eski dünya viskisi, hə. O tarafta sarı yer var. Mən oraya necə girə bilərəm? Mən o çox maraqlıdır. Neyse, buranı da belə bitirdik. Marazlı zad var mı buralarda? Gəl bir dənə yoxlayaq görək, o birisi tərəfə necə gedə bilərik. Əgər girə bilməsək, hər mərtəbəni yoxlayım. Əgər girə bilməsək, boş verək gedək. Məcbur. Aha, buradan da giriş yoxdur. Burada var idi, onsuz da keçdik buranı. Bura düşməmişdi elə. Düşmüşdü elə, buradan qalxmışdıq ya. Oo, nə baba tamamdır. Buradan getməyə bir şey yoxdur. Buradan çıxmağa bir yer də yoxdur onsuz da. Başqa yer onsuz da hər halda yoxdur. Ya var. Daha üst katta çıxmaq olur mu? Deyən, birinci, ikinci mərtəbə. Biz üçdə işlənirdi elə. Dördə çıxış yoxdur. Bəs o sarı hardan götürülür, mənə maraqlıdır. Yaxşı şey yox. Bir dənə o qalsın. Az gözlük. De yaxşı şey deyil, artıq tamah baş yarar. Zato babat içkilər falan yığdıq. Neyse, getdik hərbi zonadan. Və buradan nətər çıxırlar? Hə, buradan. Piso, it də belə getdi. Xəritədə mavi işarə görürəm. Bu nədir? Karşılaşma. Dəyəri əşyaları onsuz da yağmaladıq. Ona görə qayda bilərik. Bu arada bundan əvvəlki başarı puanını bunun üçün istifadə elədik ki, buralara daha tez çıxa bilək. Turbaların üstündən daha tez qalxaq falan. Salam bilək. Of, nə dəydi. A, silahım xarab olacaq bir dəqiqə. Çox kötü bir. Alın. Görüm insanlarda necə işləyir. Təzə bir 10 dənə düzəldərəm özümə. A, yandı bu. Şey, canım azaldı. Dayan, dayan, dayan. Oy, olmaz el eləmək. Oo, bo, artıq elədim. Bax, artıq idim. Gözü görüm. Aa! Cındır. Qara cındır. Qətiyyən rasist deyiləm, no... Oğraş elədiyi hər... Of. Başa getdi. Elədiyi konkret cındırıq idi, özünüz gördünüz. Bıçaq zad atırsın, Oğraş. Neyse. Eyb yox, bağışlayıram. Qanla yuduz öz günahınızı, ha ha ha. Cüzdan! Ah, elə bildim. Cüzdanı ayrıca satmaq olacaq, sən demə pul verdi prosto. Məntiqlidir, məntiqlidir. Dəriləri yıx, hürdaları yıx. Kleyi yığ. Başka ne var burada? Fırlatmalıq bir zibil. Zombi var mı? Hop. Burnu halda sabah bel eləmək lazımdır. Qəşək. Silahım xarab olma üzərə. Yaxşı. Heyf. Çok zor silahdır. Bu arada silahdakı vəziyyətlər nədir bizdə? Biri xarab olacaq. Düşük silahlar keçdi. Şey, ələ. Düşük silahlar ələ keçsə deməli silahlarım qutarır. Bu 1, bu 2, bu 3. Yox, bu lazım deyil. 29. Bunu qoyaq. Bunu qoyaq. Bunun slotları yoxdur yaxşılaşdırmaq üçün. 34-36. Qıvılcım. Nəysə, bir şey düşünərik. Bu arada bunu... Ah! Hasar iletişim etkisi, takat bədəli, parkura, fəcə sergi sürəsi, hasar direnci gecə. Gəlin bunu qoyaq. Bu ayaqqabı daha yaxşı şeydir. Bu nədir? Zırxı aşağı çıxalır. Aha. Bəbə şaşırdım ki, mən indi geyindiyim daha yaxşıdır. Bu nədir? Bu təzə asılıb bunlar hər yerə. Bunlar yox idi burada. Bu nədir bilmirəm. Kamp yeri. Hə, kamp yerlərdə mahnı oxuyur qız. Lazımsız bir şey.
Aha, 38 metre o tarafta. Inhibitor konteyneri bulundu. 100% burada nəsə gecə deyirəm də bura. Bax, bu xoşuma gəlmir, bax. Oy, cundura bax. Nə tər elədi? Bir sıra işə uğraş nə tər oraya çıxdı? Keçən əfəd el elədi. Bir sıra işə turbanın üstündə başına. Heç ədalətli deyil də. Oğraş Aiden pilgrim ola ola, yəni gəzgin ola ola, durur oradan ora tullananda qoca kaftar kimi özünü hiss eləyir. Buradan bura, amma bu. Gəl bura. Di get, di get, di get. Di öl elə. Bunun üstündə bir var yox şey çıxır, ona görə öldürəm bunu. Alkoqol, qəşək, yem, bilərzik. Gözlə, gözlə, gözlə. Ürətim, ürətimə keç. Hoppa. Gəlin bir 10 dənə bundan düzəldə, bu yaxşı bir şeydir. Hep burada seçmək olmur ki, məsələn, 10 dənə ürət. Hətta yox, 5 dənə olsun, 5 dənə olsun. Deyin, niyə? Təzələr icə bura ayrı düşür axı, hə. Düzdür. Hep onları söhmək də olmur malzəmələrə. Tak, 140. 140. Pazar o tərəfdə. Aha, inhibitor konteyneri bilirəm. Orada da gecə gəlmək lazımdır ora. Ona görə gedərik. O. Burada olmuşuq. Burada olmuşuq. Ölmədim ki. Yox, ölmədim. Aç görüm, hə. Bundan ötə girmişdim. Oh! Canım azaldı. Canım azalacaq da, elektrik cəryan vurdu. Nəsə, çox pis azaldı canım. Aha, kabellər yığıblar hər yerə. Bu nədir bu arada? Maymuncuq kolay. Tok eşidirəm burada. Deyəm, biz burada olmuşuq axı deyəsən. Bura niyə təzdən hər yer bağlandı? İçində də normal bir şey yoxdur. Ya sarı konteyner qoyubdu. Amma heç nə yoxdur. Boşdur. Neys. Deyir, aylardır öz uşağımı görmürəm. Uşaqlarımı. Bu blokadaya görə. Blokadada bilirsiniz də bu sülh məramlılar eləyib ki. Bunu nətər eləyirsən, Will? Mən bir şey eləmədim. Hə, bu, o ararva da orada dalaşır. Bir əsir də orada dalaşılır. Vecinalın yoxdur. Az görüm. Aha. Nəysə, silahlarım çox zəifdir. Çox, çox, çox. Mən gecə sağ qalmağı necə sağ qalım belə silahlarla? Nə gedir, nə baş verir? Oo, tüm dəyərli əşyaları 2220-yə. Qəşək. Buz kazıma pençələri. Kirli satır. Dayan, bunları sataq. Bunlar mənə lazım deyil. Qəpik quruş dözlər də. Bir. Tak, satın al. Yaxşı bir şey yox. Baltalar qəşəngdir, amma bənövşəy deyil də. Bənövşəydə daha çoxdur dayanıqlıq. Mənə isə dayanıqlıq bu dəqiqə çox önəmlidir. Bunları da belə al. Parçalar bilmirəm dayı nə dərəcə lazımdır ya yox. Satmalı nəsə var. Paltar. Vsio da belə baxanda, hər şey satdım. Gözlə görün, bu baba bizə bunu yüksətməyə imkan verirmi? 10, 16 100 doldurur, amma 75. Məncə indiki bizə bəs eləyir. 75 dibinə qədər yaxşılaşdırır. Bizə bu lazımdır. Qəşək. Qəşək. Patlama başlanğıc hasarı. Hasarı da artırır. Bu da əslində pis olmaz. Bundan varımızdır. Hasar 113 verir. Maymuncuq da lazım deyə. Deyəm, biz kimlə danışmalıyıq burada? Hə, arvadla, burada da arvad. Deyən. Deyən arvadla danışmamışdı. A, yox, gözlə bəlkə arvad bizə nəsə verdi. Amma yox, acından özü qırılırdı.
Nəsə bazarda yeniliklər var. Buna bax, yeni-yeni şeylər gətirirlər. Buna bax. Su falan çəkirlər. Hə, qapını da görüm. Kilsəyə baxdım zaten, orada da yoxdur. Hadi çocuklar, dost sizin də arkadaşınız. Bulmama yardım edin. Şimdi sırası deyil Dominik. Çocuklarımı rahat bırak. Ay da, it bunun iti idi. Dost, ay yadıma düşdü. Scott, Mo, nəsə baş verir. Deyin görüm, nəsə. Xahiş edirəm. Nə olur. Amcasına söylə də sana evcil hayvan falan alsın. İstədiyini yapa bilən birinə bənziyor. Şimdi çocuklarımı rahat bırak. Hey, merhaba abi. Dostu gördün mü? Ona daha anlatmadınız mı? Dost, Scott ve Mo'yu kurtarırken öldü. Scott ve Mo sana yalan söyledi. Scott ve Mo sana her şeyi anlatacak. İndi bir seçim var, uşaqların yerini həll edək. Bir seçim var, uşaqları bagaja qoyaq. Bir seçim də var ki, Scott Mo sana her şeyi izah edəcək. Məncə bu ikisi çox önəmli bir dərs almalıdır. Ona görə də özləri desinlər. Dost öldü. Scott ve Mo sana neler olduğunu anlatacak. Ne oldu? Bir şey mi gördünüz? Dosta ne oldu? Uşaqlar izah edin. Danışın. Dominik. Özgünüm. Sus. Dost. Bizim susumuz. Aha. Sessiz ol Scotty. Bırak anlatsın. Kədəri sənədir. Sizin susunuz mu? Nasıl? Ne diyorsun sen? Biz dostu uzağa götürüp alamaya çalıştık. Onu öldürmek istedik. Ama annemiz için. Yemin ederim, eğlenmek için yapmadık. Ama nasıl? Dost benimle bu yüzden mi birden oynamaya başladınız? Bu yüzden mi? Ayda. Çünkü onu dost olmadan birisi de tutabilmezdiniz elə. Üzgünüm Dominik, bu benim suçum. Mənim günahımdamız. Çox az şeyimiz var və çocuklar doğum günü için sadəcə bunu düşünə bilmiş. Lütfen onları affet. Sana zarar vermək istəmədilər. Sadəcə köpəyi mi? O mənim ən iyi dostumdur və siz hepiniz, hamınız. İzah əlində it ona görə ölmədi. Sizdən nifrət edirəm. Ama nə, sadəcə istədik ki... Bilirəm, ama çok fena bir şey yaptınız. Hem Dominik'e hem zavallı köpeğe. Her şeye rağmen ikiniz bundan daha iyi yetiştirdiğimi düşünürdüm. Şu an size bakamıyorum bile. Deyəsən, yaxşı seçim eləmədik. Onları xilas elədin deyə sağ ol. Ve onlara yaptıklarının sorumluluğu üstündən şansı tanıdığın için. Ne verdin ki mənə, istəmirəm? Sən iyi birisən, bir gezinə görə. Kendinə dikkat et. Ne verdi ki o mənə? Bunun özünü pul lazım değil mi? Mənə niye pul verdi bu? Ha, ultrabönöşəyət çubuq verdi, sağ ol. İlaç verdi, bir de pul. Ha, pul lazım değil de, lazım değil. Neyse, deyəsən yaxşı seçim eləmədik. Burada nəsə var ya, buna bak. Düzgün seçim eləmədik məncə. Məncə deməliydi ki, it onları xilas eləmək istəyirdi, ona görə elə oldu. Amma biz prosto dedik ki, uşaqlar izah eləsin. Uşaqlar cındırar da izah eləmədi ki, bəs buna görə öldü də bu. İti öldürmək istədilər, amma it yenə də onları xilas eləyəndə öldü. Və biz də bir növ son qoyduq onun əzabına. Bən şey olsaydı alardım, uff, nə qəşə şeydə bu, amma zəif vurur. Bu qəşəng bir şeydi, amma zırhı aşağı salır. Zəif, çox zəif. Bahalı bir şey yoxdur. Günlük varış hikayə görəvi, kayıp kişilər. Kayıp kişilər. Aa, bura getməliyəm, gözdə. Buradan bir dənə görəvimiz qalıb. Devil Bridge'de Cliff'i ara. Aa, Cliff o bizi öldürtdürmək istəyən qaqaş idi, bilmədən öldürtdürürdü. Bax, o onun qardaşıdır. Hop, Dian. Aa, yadıma düşdü. Bu hekayəni mən internetdə oxumuşdum. Daha doğrusu qarşıma çıxmışdım. Hekayədə yaxşı sonluq var, pis sonluq var.
Bilmirəm, hansını eləyə bilsək onu eləyəcəyik. Yəni yaxşı alınacaq, yaxşı olacaq, yaxşı olmayacaq, pis olacaq. Bu qədər bəsit. Deyən, hara gedirdim? Hə, gücü çatmadı, bəli. Bəli, bəli, bəli. O boyda gezgin, o boyda dünyanı sən xilas elə, burdan bura bir dənə balaca şeyə dırmana bilmə. Hop. Amuzatı bu çox super bir şeydir, öz aramızdır. Gecə vaxtı o xilas eləyə bilər mənim. Keçən əvvəl dırmaşa bilmirdim deyə öldüm. Gecə vaxtı. Əvvəlki bölüm idi, səhv eləmirəmsə. Hər yerə qoyublar, özü də onu. Yox, qəşək. Xoşuma gəldi. Nəysə, mavi yerlərə dayanmırıq. Kim öldü, kim qaldı, bizə dəx. Bizə çiçək, çiçək, çiçək. Çiçək, çiçək. Bizə lazımdır ki, can paketini daha sürətli istifadə edək. O bizə heç sərf eləmir indiki sürətindən. Aha, arılar. Hə, arılar. Mənə arı lazımdır əsas. Getdik. İndiki sürətindən bizə heç sərf eləmir. Gözlə, gözlə. Get. Belə həvəslə də gəlir. Aha. Onun üstündə nəsə çıxacaq indi? Təbii ki, çıxmayacaq. Tak, burada heç bir şey yoxdur. Yox, var imiş. Can paketi tapdım bir dənə. Can paketi bildiyim qədər polun doldurur canı. Hə? Öncəki dönəmin qalma bir tibbi malzəmə, yadigar tək qullanımlıq əşya. İstəmirəm xarcıyam onu, ona görə bunu başa burdan. Amma yaxşı qoydursun. Gedək, gedək, gedək. Mənə maraqlı da balonlar həqiqətən nədir? Yəni, su içimdümü həqiqətən yoxsa? Əsas misiyanı keçəndən sonra məncə biləcəyik. İndi burası bilmək olmur. Ha, burada bazar var. Gözlə, gözlə. Bəlkə səndə yaxşı silah oldu. Oh. Burası... Papasının qiymətini qoyub deyirəm də. Yapon köpoğlu. Yapon da Çinlidir nədir? Karyaldır, haraldır. Qətiyyən irqçi deyiləm, o yenə də görsə uğraşa. 190. Götürək mi bunu? Gəlin götürək. Gəlin götürək. Pulu görümüzə aparmayacaq ki. Gəlin bir alkoqolu da götürək. Bunu da götürək. Parçalar dər ehtimalı qarşı götürüm. Bunu da götürək. Deyəm, bizim ümumiyyətlə... Molotov üçün nə lazımdır? Yəni, molotov ürətimi üçün. Paçalı hurdalar. Hurdalar lazım imiş. Özdə xeyli lazım imiş. Yaxşı. Molotovu artırdıq, bilirsiniz də, yəni. Gəlin tümünü ürədək. Yox, yox. Gəlin bunları 5-5, 10-10 ürədək ki, hər dəfə upgrade elədikcə, level up elədikcə, bir də təzən əvvəlkiləri tullamayaq da. Burada da bunlardan düzəldək. Papatyamız çatmır ki, birini də eləyək. Daha doğrusu ikisini. Yaxşı. Gəlin belə eləyək. İlaçımız nə qədəmdir? 11 dənə ilaçımız var. Bir dənəsi də ayrı var. Gəlin bunu belə eləyək. Bunu işlətməyək. Bu lazımlı şeydir. Bundan əlavə olaraq gözlə qaytar görmə. Aha. Bilmədən hər dəfə bura nöqtə qoyuram. Bax. Hər dəfə ora bilmədən nöqtə qoyuram. Deyəsən düzəldiblər onu. Gəl bunu... Bunu modifiyə eləyək. Modifiyə eləyək və kıvılcım qoyaq bura. Çünki kıvılcım çox zor bir şeydir də yəni. Burada kıvılcım, yəni ikinci səviyyəli kıvılcım. Hasar 39 olur. Hasarı bir az azaldır. Zato... Akkumulator istəyir, bax. Voltaj. 15-3-8, 15-3-24. Bəlkə bunu eləyək. Ah, uyğulaya bilmirik. Niyə? Ha, düzdür, dayıcı. Bunu tədbiq elədik. Bunu da qoyaq da prostı mırta. Görünüş üçün. Aha, indi əsas məsələ. Bunun yerinə bunu qoyaq. Bunun da yerinə bunu qoyaq. Bunun da yerinə bunu qoyaq. Məncə ən optimalı budur. Bundan hələ düzələ bilirəm çubuqlardan. Hələ düzələ bilirəm əslində. Oksidləyici lazımdır. Yaxşı.
oksitleyici taparıq, pigmentlər lazımdır. Pisa bildim, pigmentlərlə oksitleyici yaxşı şeylərdir, lazımlı şeylərdir. Gözlə, mən bundan başqa şey də alasıydım. Balta, lazım deyil. Bu, lazımdır almaq deməli hər yerdə, bir də bu. İndən sonra mağazində harada nə gördüysə süpürürük mağazını. Nə qədər pulumuz var? Pullardadır bu arada. Pul, 5000. Yaxş, ok, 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 ok. Hə, o tərəfə getməliyik. Gözlə, buradan ara gedim mən. Necə eləyim ki, düşməyim, ölməyim. Aha. Nevcəli buralarda normal yer yoxdur tollanmağa. Hə, heç, bunun üstünə. Bunun üstündən... Yaxş. Mənə maraqlıdır, mən nə vaxt su qüllələrini azad edə biləcəm. Yəqin ki, əsas missiyanı keçməliyim onun üçün. Ona görə də bir dənə bu yan görəvi keçək, yoxsa hər yerdə yan görəvi yığmışıq. Nə dəydi? Başqa. Digit. Qutardı. Qutardı. Şəxsi heç bir şey yoxdur. Yəni, şəxsi bir şey kimi qəbul eləməyin. Sadəcə mənə bal lazımdır, bir də ramaşqa. Könüllü şəkildə versəydiniz, dəyməzdim. Günah sizindir. Bal, bal, ramaşqa, ramaşqa. Bir də silah. Silahı sataram. Konkren. Konkren nə idi? Zəif silahlar, deyəmiz. Heyf onları səviyyəsini artırmaq olmur, nəmin? Hə, sən də varsan. Gəl. Ohohoho, salto. Şö. Amıq. Buradayım. Bu da belə. Bu belə. Bu arada əzici babat vurur, ha, yəni sizə deyim. Azici ağırdır, no, babat vurur da, yəni özünüz görürsünüz. Aha, bunlar da boşdular. Niyə belə boşdular? Niyə üstündə heç nə yoxdur bunların? Oh, hurdaları bildim. Hurdaları kilo ilə almaq olar. O, hurdalar problem deyil. Niyə başqa şey yoxdur sizdə? Və mən hara gedirdim yenə? Ay, nəysə, yenə yadımdan çıxdı hara gedirəm. Yenə fikrim yayındı boş-boş şeylərə. Aha, sual işarəsi. Buradan belə. Hop, buradan belə, oradan belə. Çıx, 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 davay, davay, davay. Qəşək, dincəl. Orada kimsinin uşu elə. Bayram eləyir, ona bax, bayram eləyir ona. Özü şeydir, sülməramlıdır. Nəysə, dəyməyim. Kimi yiyisin, özü bilər, azad dünyadır. Yox, bu tərəfə də deyil. Aha, tullanıb. Nəsə orada danışırlar. Bura çıxmalıyam, yuxarı çıxmalıyam, amma hardan? Durba falan da yoxdur. Ha, tapdım. Ha, kimsə, kimdir orada? Kimdir orada mənə hücum eləmək istəyən? Aha. Dik edin. Dik et. Əsas buydu, bunu öldürmək. Uff, ikisinə də nətər dəydi, hiss elədim. Bunu belə təpikliyib öldürə bilərəm. Amma eləməyəcəm. Dik et. Dik... O? Oğraş. Digit, digit. Kimə boz arırdın elə kişi-kişi? Mən də deyirəm, indi nəsə moşini bir şey eləyəcək də. Az görəmə, bu mənimdir. Mənim maşınım. Mənim xəzinəm. Mən tapdım. Az görəm. Yenə Dying Light 1-də burada şey düşürdü maşınların arxasından. Silah falan, tapanca falan.
Maraqlıdır burada olacaq mı tapança zat? Hələ heç bilmirəm. Burada nələr var, nələr yox. Əvvəl yenə xəritədə hansısa nöqtəni qoymuşam, ona qaçıram. Ay Allah. Çox təsadüfən olur ama. Yəni harda axtarırıq? O. Düş, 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 düş. Düş. A, dayan. Nağar çanamıq. Ba, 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 amıq. Ooo, canım da azdı, canım da azdı. Oy, başımdan nə pisləydi. Döyüş artırıldı. Hop, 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 hop. Mənə zəng gəldi, zırta zırt yəqin eşitirdi sifonda. Şok, qurtardı, öldü. Hə. Danışdım. Qurtardım, gəldim. Aşağıda kimsə, kimsə... Oo. Bir dənə bir şey yoxlamaq istəyirəm. Oh, nə zor şeydi. Dənə! Can azaldı amıq! Olmaz el eləmək! Çözdüm, git. Canım azaldı. Doldur ya. Brat, biraz molota falan, biraz yandırma da içəranı. Bay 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 bay, zombi işitdim. Burad, mən sən xilas elədim, qalanı sənlikdir, özün bilərsən. Mənim yuxarıda qənimətlərim var, ora gedirəm. O boyda şeylər var, buna bax. Hop, hop, götür. Hop, götür bunu. Hop, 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 başqa nə var, başqa nə var? Götür. Götür. Bunu da götür. Başqa, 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 vso, elə bu. Arı falan heç nə yoxdur. Aha 68. O tərəfdir. Diyan, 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 diyan. A, döyüş puanım var. Döyüş puanım var amma xərcləmək istəmirəm açığı desəm. Çünki hamısı çox tuxta şeylərdir. Lazımdır mı mənə ümumiyyətlə bu? Ümumiyyətlə lazımdır mı mənə bu? Gəlin hələ ki qalsın, dəyməyim. Hələ ki qalsın, istifadə eləməyim. Sonra baxarıq. Belə eləyək. Burada da 16 dənə düzəldə bilərəm. Gəlin deyən biz yenə hədəfimizdən qaçırıq yenə. Yenə düz yol getdiyimiz yerdə başqa-başqa şeylərə gedirik. Aha, bu oğraş yerdi. Nəsə çox oğraş yerdi, xoşuma gəlmədi. Buna bak, fikir ver. Mən oradan ətər çıxım. Ancaq belə. Çıxdı şükür, şükür. Şükür. Buradan da bura. Gözləyəm, çıxdım mı? Ümumiyyətlə, çatdım mı? Buradan da belə. Vso, çatdım. Mənə bura lazım idi. Aha, içəri. İçəri lazım deyirəm mənə. Qəşək. Göbələk. Oh, yenə kimsə, kimsə yiyir. Aha, orada sandıq var. Sandıq var, amma sandığı hələ ki dəymirik. Bu evin içində fırlanırıq çünki. Bu nədir? Kaset. Qəşək. Un. Zombi! Zombi! Yoxdur.
Aha, buradalar. Aha, zombi falan yoxdur. Hələ ki yoxdur. Aç görməyə, aç aç. Bu nədir, kofedir? Reçinə, hə, kofi, reçinə. Tökülmüşdür elə. Kofi. Aha, zombi, zombi, zombilər var burada. Bir də bu. Əslən, bunu klasik üsulla da öldürə bilərdim. Ona belə stealth-la keçmək istəyirəm. İstəyirəm. Stealth-la keçmək istəyirəm və hər dəfə stealth keçməyə çalışanda susuram. Niyəsə. Elə bil mənə işləyəcəklər danışırsan. Bəlkə də işləyirlər, kim bilir. Bu arada elə bir qorxu oyunu var. Mikrofonla qoşulur. Və oynadığı müddətdə səs salsan, oradakı o vəhşi səni axtarı tapır. Nə qədəm çox qorsan, o qədəm tez tapır səni. Düzdür, deyə bilərsiniz ki, mən niyə mikrofondan oynayayım ki, qorxu oyununu? Amma oynayanlar var. Burada bir dənə zombidir. Bunun arxasından gəlmək lazımdır. Bunu indirmək üçün. Əslində, bu yaxşı ki, bu var. Yaxşı ki, bu stealth var. Daha sürətli olsaydı, daha yaxşı olardı. Yox. Yaxşı, bu da gedər. Mən göbələk dədirmək istəyirdim, nəyisə. Aç. Xərcləmədiyim bacarı puanı vardı. Bilirəm, bilirəm, lazım deyə burasıdır. Xərcləməyə heç nə yoxdur. Ooo, xeyli böyük yerdir. Gəlin yuxarıdan aşağı gedək, təmizliyə, təmizliyə. Vah, bunu indirə bilmirəm, yekədir. Qəşək. Yığındılar, ya, mən nağarım onları. Mən bunları nağarım. Çox pis vəziyyətdəyik. Yox, indirə bildik. Bəs bunu niyə əvvəl indirə bilmirdim? Buna görə. Qəribədir. Çox qəribədir. Aha, bu da şqaf. Bu bir. Olmaz, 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 olmaz. Olmaz belə eləmək. Qorxutma mən, amıq. Silahımızı dəyişdik.
Ayda, böyük yerdi. Çox böyük yerdi. Yi görüm göbələklərdən, yi yi. Yi ay narkoman göbələklərdən yi. Bu belə. Aha, reçinə, reçinə. Kimdir məni iynə alan həyatına? Yaxşı. Şeytan deyir hamısını doğra. Düş. Canlarına. Amma o tərəfdə heç bir şey yox deyə maraqlı. Əslində var. O tərəfdə o tərəfə keçmək üçün gerek bir mərtəbə yuxarı nə mi? Hara getmək lazımdır? Başa çatmadım. Tam belə. Zəhləm gedir də belə yerlərdən. Özə gecə vaxtıdır. Səsküy salsam tökülüşəcək də bir var yox. Gəlin göbələrdən yeyək. Göbələrdən. Dolsun o yuxarıdakı. Molotovla yandıraq geçsin. Məncə çox səsküy salmazlar. Birini indirək azından, azından. Çox səsküy salmadılar. Məncə yox. Məncə elə də çox səsküy salmadılar. Yanıb nə günə düşüb. Hələ güclü qalıb üstüm hücum eləyə. Buna. De get. Nəysə, bunların yanmış, közərmiş, kabab olmuş bədənlərindən axtaraq nəsə, hamısı boşdur. Boşuna meyid əlləyirəm. Bayaqdan boşuna meyid əlləyirəm. 7 dənə qayqadan ötürü. Həla. Burada neş neş eləyə bilmirəm. Burada sandıq var, amma ora necə çıxırlar hələ bilmirəm. Möhtəşəm. Boşuna öldürdüm bunları. Deyən aşağı düşməliyik, yuxarı. Aşağı düşməliyik. Aha. Oo, var yox. Var yox, gələcək bir dəqiqə. Amma gəlmədi. Gəlmədi, gəlmədi. Yox, qəşək gəlmədi. Hoşuma gəldi. Eyb yox. Aha, aç görüm. Alkoqol, qəşək. Aşağıda var sandıq. Bir dənə əslə o birisi tərəfdə idi. Aha. Qəşək, bir var yox zombi. Bu bir. Bu iki.
Daha ne kadar ya? Boş. Yine boş meydanlarım. Bu 3. Köbelerden ye. İyi köbelerden. Zəhləm yedir da bu baxışıqlıq səviyyəsi temasından. Aha, yandakını oyadacaq. Yox, oyanmadı. Vso. Vso. Ha, yox, bir dənəs qaldı. Biraz bu tarafa çıx. Bu niyə imkan vermir? Ah, kapının arxasındaymış. Yaxşı, eb yox. Bunların üstündə nəsə var mı? Yox. Bundan keçmək yolu var. Haa, mənə bura keçmək lazım imiş. Bayaqdan zombi deşirəm. Bu da belə getdi. Eb yox, puan qazanırıq, görürsünüz də. 35, istəyəsin 94. Zombi öldürməklə bizə xal verir. Gecə vaxtı öldürürüz də, gecədir bu arada yəni. Deyirdi, septem, septem, niyə gecə vaxtı çıxmırsan? Çıxıram, görürsünüz. Ev axtarırım, ev dolaşıram. Əslində missiya vermişdi bizə. Yo, missiyanın arxasıca gəlmişdi də. Aha. Gördüm qapı. Başqa. Kimdi oradakı? Hafiz. Bir dənə hasta bu tərəfdədir. Uf. Uf, nə babat deydi. Gəl, gəl amıq, gəl. Gədə. Gədə amıq. Bir get. Aha, aha. Vso, ikicə nəfər. Mən də dedim, indi maraqlı nəsə olacaq. Yarım saat qırışacaq burada. Heç nə də olmadı. Pux kimi öldülər prost. Aha, göbələk. Kimsə xırıldayır. Aha, burada şkaf. Oy, oy, oy. Şkafda heç nə yoxdur. Burada var. Burada nə var? Maymuncuq kolay, qəşək. Kolay mamuncuqdursa. Hop hop hop. Qəşək. Un, pirinç. Aha. Aha, yuxarıdadır mənə lazım olan şey. Nə bax, orada şkaf var. Şkafda da nəsə var. Bax, bax, görsən. Oo, alkoqol. Un. Aa, bu yaxşı olmadı. Bu heç yaxşı olmadı. O bir tərəfdən getməliyəm. Ya yox. Düzdür, o bir tərəfdən getməliyəm, amma o bir tərəfə. Konkret uğraşdıq delədiyiniz bax. Nə yuxarıdakını götürə bilirəm, nə bunu. Burada şkaf var. Yaxşı, azından bunu yoxlayaq. Aha, bir tərəfdə zombi var. O birisi tərəfə keçə bilmirəm. Necə qarma qarışıq binadısa. Görürəm, amma keçə bilmirəm. Çöldə də qaranlıq. Hıh.
Bəlkə burada duraq görək nəsə var bəlkə buralarda. Yox, bayaq gəldiyimiz yerdə. Ya yox, yox. Aşağı düşək. Düşək aşağı məcbur. Daha heç nə yoxdur. Burada bura var. Buradan düşək aşağı. Hə, bir də bura var. Görən zombi falan yoxdur orada. Oo. Ört, kapat. Kapat, kapat, çölə açır. Aç görüm, kim var orada? Aha. Damien? Damien mi? Yox, ben Cliff. Aa, birbirinizə çox bənziyorsunuz. Muhafızalar, hey, gözlə, gözlə, ben Damien göndərdim mənim. Necə kaçmayı bacardın? Kaçmaq mı? Nədən kaçacaqmışım? Yoxsan sən, onlarla bir yerdə Damien'in qardaşı da onlarla bir yerdə işləyir. Bilirdim deməli adamlar ölür. Ha, Lucas öldürür, kim öldürübsə onu istəyirdim bilmək. Sən ya dostlarını öldürməyib onu təsadüfə. Hə, git, siz danışma. Biz canımızdan bezmədik. Zaten bizim məsələmiz bundan çox nənənə. Məsələn, sən nə? Mən mi? Nə deməyə çalışırsan? Sən və Damien nələr olduğunu çözmədiniz demək. Hə, çox normal. Kardeşimi sevərim, amma aptalın tekidir. Hep öyləydi zaten. Telsizdən Damien'e səsləyəm. Burada nə oluyor böylə? Burada nə olur, hə? Masum insanları ölümlərinə göndərməsi üçün qardaşını mı işlətdin? Həmsi məni tapmaq üçün. Walt istərsə sənə kəndisini anlatır, ya da Dylan'dan aldığı şeyi bir düşün. Bəlkə Walt? Nərdədir o? Walt'un adamıdır. Aiden, oradasan? Cliff'i tapdın? Amma öyrəndiklərim heç xoşuna gəlməyəcək. Damien, qardaşım, maalesef şimdi sənə çalma zamanı deyil. Çənə çalma. Və sənə gəlincə sonunda Dr. Walt'u buldun. Amma maalesef o da səni buldu. Mən bunu öldürmək istəyirəm onlar. İşdə aradığımız adam millət. Doktorun oyuncağını çalan kişi. Ox. Oha. Cliff, hay ben senin. Sen ne deysen? Neyse. Təzə molotovum çok zor da. Gördünüz ne kadar can apardı. Oha. Olmaz elə. Canım az idi onsuz da. Gözlə görmə. Canım azdı. Gözlə, gözlə, gözlə. Oy, oy. Bıçaqla, zadla, zadla. Olmaz elə. Ay, bunların canı heç nədir ki? Nə tez ölür hə bunlar? Bunlar dəqiq adamdır. Zombilər bundan güclü deyə. Ah, şalvarını uğurladım birinin. Hə, yenə gəlsiz, gəlin. O, qəşək, ilaç zat. Nə baba tılıt var, hə, sizdə burada? Gözlə, gözlə, gözlə. Səbirli olun, mən tələsmirəm heç ara. Hə, gördüm səni. Deyəm, buradakı adamları xilas eləyə bilərəm. Hə, gəl bura gör. Ah, adamları as... Ala, mən də ata bildim. Nə oldu ala sənə? Sağ əlin niyə elə oynayır? Bırak, sənə demişdim vaxtında bu vərdişi bırak. Nə tərim o işin zarafat elədimsə? Əli dayandı. Neyse bunu götür, göbələk var burada. Getdik, ikinci mərtəbəyə. İkinci mərtəbədə nə var götürə biləcəyimiz? Heç nə. Ay yox, var. Bunu aparıq, satarıq. Bunu da sütunu axtar. Bunu götür. Getduq. Adamları öldürürlər. Prosta mırta. İş üçün də təbii ki. Diget. Cliff. Hə, Cliff'lə dalaşırıq. Lazım mıydı sənə qışda marajına, Cliff? Damien. Orada sən hələ də. Gözünü partlatdım, hə? Damien, eşitsən mi məni? Damien eşitmir.
dead end. I'm not surprised. What can you do? I'll keep digging. Araştırmaya devam edeceğim. Ha, Aether'ın danışırıq. Biz ona söz vermişdik, radiator çəkir. Biz ona söz vermişdik, axı tapacağıq bu şeyi kim öldürdü, Lucas'ı. Ya, Lucas'ın ağzına görünə pox, Lucas'ın. Uğraş öldü, dərdimiz hələ də qalıb. Deyən, saat neçədir? Saat 5'dir. Zor. Birazdan səhər açılır. Sadəcə maraqlıdır, mən burada çıxış yolu varmı rahat, daha rahat. Buradan gəldi, yığdıq hər şeyi. Buradan, aha. Daha rahat çıxış yolu yoxdur. Yani açmaq üçün yer var, çıxa bilərik. Amma orada fikir ver, sandıq var. Ya yox. Aa, sandıq o bir tərəfdədir. O bir tərəfdə mən nax keçə bildim. Oh, gəldiyim yerə qayıtdım. Ayda bayaqki yerdə eləmə. Mən yolmazdım. Mən yolmazdım. Bilmirəm hara gedim. Çölə çıxmaq üçün. Yəni burada çıxış yolu var elə bil. Görmə, çıx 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 çıx. Ha, qəşək. İndi bizə baxmaq lazımdır ki, harda zombilər daha azdır. Və qışqıran harda yoxdur. Qəşək, əl fənəri lazım deyə mənə. Gözdə, əl fənəri gözünə girsin də sənin Aiden. Mən qayıtmalıyam bazara. Hə? Düzdür, bazara qayıtmalıyam. Bazara ən yaxın yol buradan keçir. Dırmaş görüm amma. Aa, qəşəy. Və dırmaşa bilirsən istəyəndə. İstəyəndə dırmaşa bilirsən, amma tələsəndə dırmaşa bilmirsən heç ara. Aha, o tərəfdə marazdı var, o şey marazdısı xüsusi. Fikir verin. Bəlkə onu öldürməyə çalışaq. Bəs o tərəfə necə keçək? Qaçdı uğraş. Sən öl. Aa, düz deyə bunu tez öldürmək lazımdır. Uğraş da Aiden'in topallığına görə indi yıxılacaq yerə. Qışqıracaqdı, bütün var yoxu çağıracaq bura. Qaçqın qaçdı. Qaçqın qaçdı. Nə var imindi? Elə yaxşı ki qaçdı. Hop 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 hop, nəsə fısıldayır, fısıldayır, istəmirəm fısıldasın. Burada bir dən zombi var, onun əlindən qaçdım. Bal, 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 yığ. Götür bunda. Aha. Oh, nə qəşə səslər çıxır, oh. Camat nətər yiyir bir-birini. Daha doğrusu zombilər. Aha, oradan hara gedim. Buradan belə.
Bu belə bir şeydir ha. Qəşək. Qəşək, qəşək, qəşək və nə oldu? Günüz açıldı. Hə, səhər açıldı. Günüz açıldı. Nəysə, səhər açıldı. Səhər açıldı. Bura gələk, gəlmişkən sataq yığdıqlarımızı. Arada danışmaq yaddan çıxır. O problemdir. Bu nədir? Elektrik yetkisindən alınan nəmnə. Bunu al. Tümünü. Təmizləyici. Nəysə, lazım deyil əslində, amma aldıq. Dən, sən qəşək silahın var idi? Yox. Onda bizdə lazım olmayanları sataq. Burada belə, bu belə. Belə deyim də, mavidən aşağı nə varsa saxlamağın mənası yoxdur. Bu da dayanıqlığı birdir. Bunu sataq geçsin. Bunu da sat geçsin. Nə oldu, yala, nə oldu? Damiyenin yanına dön. A, Damiyenin yanına getməliyik. Hə, yanıma düşdü. Gedək bir dənə Damiyenin yanına. Gedək Damiyenin yanına, qardaşını öldürdük deyək. Qardaşın cındırın yekəsi idi çünki. Görək nə reaksiya verir. Tam, bal, bal, bal. Gözdə bal da götürək. Dəyə, istəmirəm aramaq. Mən ramaşqa ilə bal lazımdır, vəsə. Bir də buradakı silah. Getduq. Getduq. Yan şeylərə fikrimizi qaçıtmayacaq. Yayındırmayacaq özümüzü. Gedəyin Damiyenin qardaşını danışaq ki, Damiyen, brat, sənin qardaşını öldürdük. Cındırın yekəsi idi. A, vay, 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 vay. Eləmə belə, Aiden. Belə şey eləmə, Aiden. Demək ki, sənin başına gedirik. Yox, yerdə bura. A, şeyin başında. Bazarın kisəsinin başında da. Bildim. Damiyen hanı? Niyə eminli bu girişdən? Nə deyir? Damiyen harasa bağlayıb özünü, başa düşmədim. Tutmadım temanı. Yox, başa düşmədim. Damiyen hardadır? Çölə çıxıb. İncəniz oradan gəlmədik. Hə, yox, buradadır. Aiden, nə olur? Damiyen harada? Kəndini küləyə kilitlədi. Küləyə girməyən başqa yolu varmı? Yox, elə deyil. Normal yollardan yox yəni. Divardan tırmanmayı deneyən insanlar oldu, amma çoxunluqla onları yerdən qazıyaraq çıxarmaq zoruna qaldıq. Bir yoxlayarım. Küləyin lap başına çıxmalıyıq. Sual hardan? Çıx çölə. Hə, düzdür, çöldən dırmaşaraq. Yaxşı. Aç, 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 aç. Bunu da aç. Ya, yox, gözlə. Qüllənin başına çıxmalıyıq. Sual necə? Elə bir yol var, bizə göstərəcək. Diyan, diyan, bəs. Olmadı ki bu. Hə, yox, oldu. Buradan hara? Oy! Düz yerə, pox kimi. Heç xoşuma gəlmədi. Buradan hara getməliyik, necə getməliyik? Qülləyin başına necə çıxaq? Heç bir işarə göstərməyib, heç bir şey verməyib. Qoy, burayla yoxlayaq, yaxşı. Ha, əslində yerlər var. Çıxmağın yolları var. Çıx görüm. Ay cındır Aiden. Ay it balası Aiden. Sonra da deyirsiniz, niyə əsəbləşirəm, niyə yarımçıq qoyuram oyunları. Aiden cındırdı da mən nə qayrım.
Aha. Bu nəfis yerdir la. Başını da yerləndirir hündürlükdən. Na baxın, getdikcə sağa sola eləyir. Hop hop hop, ehtiyatlı ehtiyatlı. Və buradan hardan yuxarı çıxmaq? Aha. Yuxarı qalxıram mı yoxsa mal kimi kruq vururam? Hoppa. Bura çıxmamalı idim əslində. Bura tullana bilmərəm. Bura tullana bilərəm. Ha, burada silah kullana bilmərəm. Zor. Kayf. Bomba kimi. Tutaq ki tullandım bura sonra. Hə, nə varım? Buradan sonra asamıq. Buradan sonra ən yaxın şey budur. Deyirəm ki, bura tull... Yox, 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 tullama. Buradan sonra hara? Ay, amıq, buradan sonra hara? Bura tullanmaq olmur. Bura gəldim də tullandı buradan bura. Bura qalxmağın mənası yoxdur. Ah! Mənəm qoyun. Burada çömelmək üçün yer var imiş. Burada da qalxmaq üçün içsinlə qalxırsan. Kayf. Ölmədim ki, yox. Yadımdan çıxı baxı. Aiden bizə əziyin biridir. Tullana bilmir heç ara. Gücü də çatmır qolu üstə durmağa. Daha doğrusu qolu üstə deyəndə yapışmağa da yəni. Buradan belə səliqəli şəkildə kəsib qoyublar. Sağ olsunlar. Buradan ara. Buradan bura. Düzmü qalxdım? Bundan sonra qalxmalıyam. Qalxmalıyam. Başa düşdüm. Eh demeyen. Əziyin biri. Gedək görək. Haradasam. Uy da nə qədər hündürdü ya bura. İndi fərqinə vardım. Və sumkalar zaten görürüm yuxarıda. Buradan sonra. Həp də burada. Hop. Demeyen. Ay demeyen. Kasayı aç. Bu ne de? Hoppa. Not. Kasa şifresi. Gözde görüm. Gözde, gözde, gözde. İnceniz buradan ne götürdüm? Beş vurulsun. 100. 500. 500'ün üstüne 515, 510. Qəribədir, 510. Neyse, qaydarıq bura. Qaydarıq, Demiyana danışaq sonra. Demiyana doğursa. Xiyar birden özünü atıb eləyər. Demiyan, gözə! Durdum, durdum, durdum. Sakinləş Demiyan, ikimiz də sakinləşəlim. Nə istəyirsən? Konuşmaq, konuşmaq, konuşmaq bile. Hayat haqqında ola bilirmi? Kardeşin haqqında, aşağı atlamamaq haqqında. Hayat haqqında ola bilirmi? Bilmirəm, hayat haqqında. Söydü bizi. Sənin üzən şeyin nə olduğunu bilirəm. Həyatda olman. Və sürü insanı sənin əmrənə deməyin. Onları öldürdüm. Hepsini. Bax, sadəcə kötü bir anlaşma yapmışsın. Sən kötü biri deyilsən. Kardeşini kurtarmaya çalışırdın. Sən köşəyə sıxışdırmışsın, ha? Amma mənim kardeşim bir kişi, sadəcə bir. Mən o qədər çox kişiyi öldürdüm ki.
Yox, onlar ölməyə göndərdin. Kəndin öldürmədin ki. Düzəltdim də məndə. Əlində nə gəlirdi? Heç nə. İnan mənə, mən zamanlı iyilik adına pek çox kötülük yaptım və bazen iyilik yapmaya çalışmıyordum belə. Amma bu mənim kötü bir insan yapmaz, sən də öylə deməyin. Hayır, yapar. Başqa bir yol bulabilirdim. Bulmayı denənmədim bilə. Hey, buralarda yenisin qalibə, deyərək ki, kandırdığım çocukların yüzü gözümün önündən gitmiyor. Şimdi hepsi öldü. Kardeşim belə öyle. Hepsi benim yüzümden. Daha fazla dayanamıyorum. Yo yo, göz deyil, öyle mi olmaz? Yox, yox, yox. Dayana bilərsin. Ne kadar güçlü biri olduğunu sübut eləyə bilərsin. Hayatını yaşa, günlerini, hatalarını telafi ederek geçir. Bu kadar hatanın telafi olmaz, imkan yok, hiçbir telafi yetmez. Üzgünüm Aiden. Kardeşinden mesaj var, o zaman ben de atlarım. Uy bile. Açıl, ben de seninle atlayacağım. Gitsene. Neden olmasın, birlikte ölü verim işte. Senin yüzünden bir kişi daha ölmüş olsun, ne olur ki? Neden ölmek istiyorsun ki? Hayır, bence sen kesinlikle bekle gör, atla. Hadi atlasana, ben de senin arkandan geliyorum. Atlayarak intihar edenlerin çoğunu daha havadayken fikrini değiştirene. Yok ne? Düşerken düşünmeye başlayırlar ve hayatta yaptığın en aptalca şey buydu galiba. Ha, ne oldu? Birazdan kafam qarbız gibi yavrulacaq, kendi ellerim ve ayaklarımı kontrol edemeden kıvranıp duracağım. Ve umutlu bir neyse, özünü öldürmeyi hakkında danışır ki, yani nitodur da yani söhbət. Özünü öldürmeyle bir şey olmur. Mən gedirəm, aşağıda görüşərik. Gözlə. Dur da konuşalım. Oh, ne haqda? Bilmiyorum. Hayat hakkında olabilir mi? Belki, olur, tabii. Ama məncə artık benim bir hayatım yok. Ölen tüm insanlar hepsi benim suçum. Oldu, ölüb keçen keçib. özünü toparla, o zaman uzaqlaş, yoxsa gerçekten düşersin, hakikaten. O insanlar olduğu için kendini kötü mü hissedirsen, çok güzel. Demek bir vicdanım var. Bu şehirde vicdanı olan pek kimse kalmadı. Ama sen vicdan bilirsen, vicdanı bilirsen ve buna göre de yaşamaya devam etmelisin. Yaptıklarını ödemek için de yani. Atlayacak zamanı her zaman bulursun. Yarın, ertesi gün. Acele etmene ne gerek var? Seni durduramayacağım ama şunu unutma. Dediğim kimi telafi edebilirsin, əvəzləşebilirsin. En azından hatalarını telafi edene kadar yaşamaya devam edin. Düzdür de yani, öldürdüğü adamların əvəzinə adamları xilas eləsən. Kaç kişinin ölümünden sorulmuşsun səncə? Hiç söylemek istemiyorum Aiden. Galiba 8 kişi. Belki 8. 8 demek çok güzel. Güzel mi? Evet, çünkü 8 kişinin hayatını xilas eləməlisən. Razlaşdıq. Ama terazi dengeleyeceksin demediğimi demeyin. Anlaştık mı? Anlaştık. Ağıllı seçim. Ümid edelim peşman olmayacağım. Peşman olmayasan. Elimde sana göre bir iş var. Hop, o benim lafım. Şu işe bak. Demian espri yapabiliyormuş. Acıların esprilerin arkasına saklıyor diyelim. Yaşadıkların düşünülürse başka türlüsüne iyiydi. Teşekkürler. Önemli değil. Senin hayatını kurtardım evlat. Sakın sıçıp batırma, tamam mı? Bu kim de? Oh be Demian. Ne oluyor, sen aşağı mı atlayacaktın? Evet ama Aiden, şu hepsi benim suçum meselesi de ne? Anlat bakalım. Evet, pazardaki insanlar kardeşim. Demian'ın sözünü kes. Dur, yine kafan karışacak Demian. Şimdi sadece sakinleş ve çeneni kapa. Dursana yahu, insanları öldürmeyle ilgili bir şey anlatacak gibiydi. Burada ne olur? Çocuk daha şimdi kardeşinin öldüğünü öğrendi. Şu anda şokta, bir şeyler geveliyoruz. Onu biraz rahat bırak, olmaz mı? Biraz vicdanlı ol. Cliff öldü mü? Adam tabii yıkılır. Şimdi anladım. Başın sağ olsun demeyin. Bir şeye ihtiyacın olursa lütfen çekinme. Neyse, məncə düz elədik, sözünü kəsdik. 3 saniye vaxt var idi. Tələsdim, heç oxumadım. Prosta sözünü kəs seçdim. Jack ve John'un haydutları yapılacak görüşme yerine getirdi. Esas misiya kaldı. Yani ben böyle çok
Həyəcandan çox riski seçim elədim, heç oxumadım, sözünü kəsdim. Belə başa düşürəm ki, sözünü kəsməsəydik, Demiyeni də itirəcəydi ya. Nəsə elə bir şey olardı, bilərdi. Görən nə qərərdilər? Əslində save olsaydı, save elib baxmaq istəyərdim, görən nə olacaq yəni. Əgər onun sözünü kəsməsəydim. Diyan, 510. Deyən, sıfır seçmək olur. A. Deyən. Deyən. 3 dənə 6 rəqəm bu opsiyonda qısaca. Hə? 6 rəqəm. 6 rəqəm. 5-ə vurursa 500, 15, 515, 510. Qəribədir. 5 vurulsun 100-də, 15 çıxılsın 5. Qəribədir. 500-ü 515. Bəlkə 515. Fuck. Bunu nə varmaq lazımdır? Bax, 100-ə qədərdir, 0 da ola bilər. Yox, bu da deyil. Qəribədir. Çox qəribədir. Biraz düşünmək lazımdır, Uf, nə bilim hə. 5 Diyan, bəlkə 510 yazmaq olur pisata ki, 510. Ah, vəsio, açıldı, mən qoydan bayaqdan 510 yazanmırdım burada. Kaset. Charlie'nin günlüyü, yadigar toplayı. Vəsio, elə bundan ötə gəzəcəymişdim. Pay içinə bəhməzə. Diyan, biz dəqiq demiyəni xilas elədik. Hə. Görünür ki, elədir. Buradan tullana biləcəyimiz yer var. Pox olmadan. Yox, heç arı yoxdur ki. Ancaq bura var. Buradan ara gedirik ki, belə. Belə eləməyə çalışaq da heç nə. Buradan belə, Vəsio. Gövdən bazara girək görək deyilməyən oradadır mı? Öldürüb eləməyiblər onu. Hop, aç görüm. Bütün missiyaları keçdik də əlavə belə başa çıxıram hə. Bir dənəsi qalıb, gecə. Heç nə, onu da gecə eləyərik. Nəysə, məncə bu bölümü burada bitirə bilərik. Bugün özümüzdən fəxr eləməliyik. Demiyeni xilas elədik. Qoymadıq ki... Yaxşı sonluqla onunla belə çıxır ki, qutardıq. Aaa, yaxşı sonluqla Demiyeni xilas elədik. Bir-iki dənə əlavə yan bölümü görəvi elədik. Və... Bölümü bu xoş abı havada bitirdik. Nəyəcə şeylər var burada, çəkiş falan. Mən sizlə sağollaşıram. Trigintoseptum kanalına baxırdınız. Mən Septim, növbəti videolarda... Görüşənə dəyək.